Anım günü də Dövlət Turizm Agentliyinin təşəbbüsü ilə Qusar rayonunun Şahdağ rayonunda yerləşən Aladaş kəndində ağac əkmə aksiyası keçirilib, 3000 ağac əkilib. Ağac əkmə aksiyasında şəhid ailələrinin üzvləri də iştirak edib. Dövlət Turizm Agentliyinin təbəliyində olan məsələn 11 şəhid var. Biz olan xatirəsinə biz belə bir aksiya keçirdik. Biz şəhidlərimizlə fəxr edirik. Bir şəhid qardaş olaraq, yəni öz qardaşımın adına ağac əkilməsində xeyir şək eləmir. Yəni bu mənim üçün ilk oldu. Yəni bu cür ilk oldu. Çox sağ olun ki, şəhidlərimizi unutmuruq və onlara dəyər veririk.